Virus ümumiyyətlə qorxu ilə qarşılanır. Viruslar adi gözlə görünmür və demək olar ki, yer kürəsinin hər yerində mövcuddur. Koronavirus həyatımıza girəndən bəri virusların necə təhlükə yarada biləcəyini gördük. Ancaq bütün viruslar pis deyil. Əslində onlar haqqında daha çox məlumat əldə elədikdə bəzi virusların həqiqətən xeyli faydalı olduğunu aşkar edirik. İndi isə bəşəriyyətə faydalı olan 10 virusu sadalayacağıq. 10. Bakteriyofajlar. Bakteriyofajlar bakteriyalara sirayət edən viruslardır. Onlar demək olar ki, hər yerdə, torpaqda, suda və hətta insan bədənində rast gəlinir. Bu virus 1915-ci ildə Frederick Dwork tərəfindən kəşf edilib və o vaxtdan bakterial infeksiyaların idarə olunmasına kömək edəcək bir terapevtik vasitə kimi mikrobiologiya sahəsində nisbətən məşhur olmuşdu. Faj terapiyası hələ inkişaf mərhələsindədir. Müxtəlif xəstəliklərin müalicəsi üçün istifadə edilmişdir və xərcəngə qədər olan bəzi xəstəliklərin müalicəsində də istifadə oluna biləcəyi vəd edilir. 9. Bitkilərə həddindən artıq istilik və dözümlülük verən bir virus var. Tropik çaxnaşma otu həmişə qeyri-adi dərəcədə yüksək temperaturda torpaqda böyümək qabiliyyətinə malikdir. Tədqiqatçılar o vaxtdan bəri bunun səbəbinin bir virus kimi göründüyünü kəşf etdilər. Bu təməndə göbələk endofiti böyüyür və göbələyə yoluxan bir virus bu istiyə davamlı gücün mənbəyidir. Daha da maraqlısı, elm adamları həmin virusu başqa bitkilərə yoluxduraraq onlara eyni qabiliyyəti verirlər. Tədqiqatçılar pomidorları öldürmədən 60 dərəcə Selsi qədər isti torpaqda yetişdirməyə bacardılar. Lakin virusdan sağlam bitkilərin həddindən artıq istidə böyümək qabiliyyətini itirdiyi aşkar olundu. 8. Vesikulyar stomatit virusu. Vesikulyar stomatit virusu digər heyvanları və hətta insanları da bulaşdıra bilsə də, xüsusilə atlara əziyyət verməsi ilə bilinən yoluxucu bir xəstəlikdir. Qrip kimi simptomlara səbəb olsa da, insanlar üçün ümumiyyətlə ölümcül deyil. Bəzi insanlar ümumiyyətlə atlar vasitəsilə insana yoluxan virus nəticəsində ağızlarında qabarcıq əmələ gəlir. Ancaq bu virus onkolotik virus terapiyasında istifadə oluna biləcəyi deyilir. Vesikulyar stomatit virusu xərçəng əleyhinə müalicə kimi istifadə oluna bilər. Göründüyü kimi bu virusun onkologiya terapiyasına yaxşı uyğunlaşmasının səbəblərindən biri də insanlar üçün patogen olmamasıdır. 7. Adenoviruslar. Adenoviruslar kifayət qədər yayılmış viruslar qrupudur. Bunlar son dərəcə bulaşıcıdır. Yalnız yüngül simptomlara səbəb olur və ümumiyyətlə bir neçə gün ərzində yox olurlar. Bəziləri əslində olduqca yayılır. Bronxit, sətəlcəm, bir çox mədə infeksiyası, soyuq dəymə və hətta meningit adenovirus ailəsində tapıla bilər. Ancaq tədqiqatçılar ayrıca virusun xüsusi bir növü olan 52 tipi HADV52 xərçəng hüceyrələrində tapılan çox spesifik bir növ karbohidrat növünə bağlandığını da öyrənmişlər. Bu virus əsaslı xərçəng müalicəsi üçün bəzi imkanlar yaradır. Görüləsi daha çox araşdırmalar var, ancaq gələcəkdə elm adamları xərçənglə mübarizədə kömək edəcək virusları genlərlə silahlandıra bilər. Ayrıca xərçənglə mübarizə aparmaq üçün bədənin öz immunitet sistemini aktivləşdirmək üçün viruslardan istifadə edə bilərlər. 6. Norovirus. Virologlar xüsusilə noroviruslarla maraqlanırlar. Çünki bu virus laboratoriya sıçan koloniyalarını xəstəliklə məhv etmək qabiliyyətinə görə də məşhurdurlar. Ancaq məlum olduğu kimi bəzi virus növləri, xüsusən də steril mühitdə böyüyən sıçanların normallaşdırılmasına köməkçi rolu üçün faydalı olduğu sübut olundu. Bu sıçanlar bağırsaq bakteriyalarına və immunitet reaksiyasına kifayət qədər zərər verən T hüceyrəsi yaratmaz. Problemi həll etmək üçün tədqiqatçılar sıçanlara bakteriya verməyin onların immun hüceyrələrini balanslaşdırmağa kömək edə biləcəyini, ancaq bu məhlula bir norovirus əlavə etmənin eyni problemi həll edə biləcəyini göstərdilər. Tədqiqatçılar virusları xeyrə istifadə etməyin yeni yollarını açıqladı. Digər xəstəlikləri müalicə etmək üçün insanlara norovirus tuşlarının verilməsi olduqca mübahisəli görünür. Lakin bir çox dəlil bunun həqiqətən də kömək edə biləcəyini göstərdi. 5. Qədim retroviruslar. Yumurta qoymamağımızın səbəbi qədim retroviruslar ola bilər. Alimlər hələ qədim retrovirusların insan inkişafında oynadığı bütün hissəni açmamışlar. Ancaq texniki cəhətdən endogen retroviruslar olaraq adlandırılan bəzilərinin məməlilərdəki plasentanın təkamülünə kömək etdiyi düşünülür. Çox sadə dillə desək, bəzi elm adamları ibtidai bir insan atasının genetik kodda mutasiyaları səbəb olan endogen bir retrovirusa yoluxduğuna inanırlar. Bu nəticədə məməlilərin canlı doğuş edə bilməsinə səbəb oldu. Plasentanın əmələ gəlməsi təkamül prosesində böyük bir addım idi, çünki məməlilərdən cavan yaş doğmalarına imkan verirdi. Nə vaxtsa qadınların yumurta qoymaq əvəzinə canlı körpələr dünyaya gətirməsinin DNT-nizi dəyişdirən qədim bir virus sayəsində olduğunu kəşf etsək, təəccüblənməyin. 4. Qamma herpes virusları. Qamma herpes virusları texniki cəhətdən bir sıra fərqli virusları özündə birləşdirən herpes viruslarının bir ailəsidir. Əslində bir çox fərqli herpes virusu var. Bunların ən məşhur nümunələri ehtimal ki, soyuq dəymə və genital herpesi səbəb olan herpes simplex virus tip 1 və herpes simplex virus tip 2-dir. Bir növ qamma herpes virus qida zəhərlənməsinin qarşısını alır. 3. İnək çiçəyi.
Bu hekayə əslində Süsəyə adlı təhlükəli bir virusla başlayır. Heç kim bunun hardan gəldiyinə əmin deyil. Bunun qeydləri 4-cü əsrdən etibarən Çində aşkar edilmişdi və o vaxtdan bəri hər yerdə göstərilib. Bu yoluxmuş insanları %30'unu öldürən dağıdıcı bir xəstəlik idi. Sağ qalanlar da sınaq nəticəsində çox vaxt dəhşətli izlər buraxırdılar. Ancaq 1796-cı ildə Edward Jenner adlı bir İngilis həkim bir kəşfə imza atdı. Südçülərin hamı kimi tez-tez süd çəyinə tutulmamağa meyilli olduqlarını gördü. Sonralar inəkdən südçülərə bənzər bir inek çiçəyi adlanan oxşar bir virusun tez-tez yayıldığını və bununla bir əlaqəsi olduğunu başa düşdü. Nəzəriyyəsini bir oğlana inək yarasından bir materialı aşlayıb, sonra onu çiçək xəstəliyinə tutaraq sınadı. 2 əsr sonra çiçək xəstəliyini aradan qaldıran peyvəndə səbəb oldu. 2. GBVC Qıç ən qorxulu viruslardan biridir. Buna baxmayaraq başqa bir virus GBVC qıça yoluxanların təsirinə görə alimlərin biraz diqqətini çəkir. Hepatit C də adlandırıla bilər. Bu virusun maraqlı tərəfi qıçın inkişafına təsiridir. Sadə dillə desək, həm qıç, həm də GBVC xəstələri qıça nisbətən daha yavaş irəliləyir və sağ qalma ehtimalını artırırlar. Kim təsəvvür edərdi ki, qıç qədər təhlükəli bir virus başqa bir virusun mövcudluğu ilə ölümü ləngidə bilər. 1. ARS gen. İnsan şuurunun bir virusdan qaynaqlandığını bilirdinizmi? Təhqiqatçılar bir virusun öz atalarımızdan birinin genomuna çox güman ki, 2 ayaq üstə getməmişdən əvvəl də yapışdığına inanırlar. Ancaq eyni zamanda virusun içərisində olan kiçik bir genetik kodlamanın bu gün də beynimizə mövcud olduğunu və şuurun özü də daxil olmaqla bəzi ciddi beyin gücündən məhsul ala biləcəyinə inanırlar. ARS geni insanlarda öyrənmə prosesi üçün vacibdir. Qəribədir ki, viruslarda çox rast gəlinən bir prosesi istifadə edərək bir neyrondan digərinə genetik materiallar göndərərək əlaqə qurur. Bunun nə demək olduğunu dəqiqləşdirmək üçün əlavə təhqiqatlar aparılmalıdır. Çox güman ki, bəzi qədim beyin viruslarını genetik materialından öyrənmək və şuurlu düşüncə formalaşdırmaq bacarığımızı miras aldıq.